Yazıqlar olsun ki, bizim Azərbaycanda 3000 şəhidimiz var. 3000 şəhidi saxlaya bilmirik biz Azərbaycan dövləti olaraq, Azərbaycan xalqı olaraq. Bu sözləri Kanal Onca müsahibəsində Tibb bölmələri namizədi Rəşid Mahmudov qazilərə, şəhid ailələrinə olan diqqətsizliklə bağlı danışarkən qeyd edib. Bizim içərimizdə olan iş adamları belə xalqına yan baxır, çöntəy baxır. Yəni bizim uğurumuzda o şəhidlər gediblər hamısı. Biz yaşayırıq, onlar vətən uğrunda ölüb. Onlar şəhid olublar. Onlar elə bil ki, torpağın altına gedib məşəli ordan yandırır şey insanları. Ey, insanlar, ey məm, ana, ata, qohumlarım, Azərbaycan xalqı, sizi yaşadıram. Bax mən ölümümlə yaşadıram. Onlar elə getdilər o. Amma onların ailəsinə diqqət olmadı o. Çünki diqqət nə olmadı biz insanlar, eee, bir divan üstə qoyurlar. Bəzi məmurlar bəsfədə Kristodotrom kim elə bil dedəsinin evidir. Elə bil ki, bu bunun bura onundur, hamsıdır onundur, heç kəsin deyil. Sanki mənim sivlər. Sanki mənim sivlərim. Bəli. Oğul, ondan başqa bizim nə qədər qazilərimiz var. Bax bu qazilərə diqqət yetirilmir. Elə birinci Qarabağ müharibəsindəki qazilərə də, indiki qazilərimizə də İnsanların diqqəti olmur. Niyə? Mən bir başa düşə bilmirəm. Bizim iş adamları, bizim mən hamsını demirəm, bəzi məmurlar. Qardaşım, bulara başa düşə bilmirəm. Bizim millətdən deyillər də həsem bular. Bular öz millətinə sahib çıxmaq istəmirlər. Belə ola bilməz bu düzgün işlər deyil. Yəni pulların hamısı oğul ayrı-ayrı məmurların, bəzi məmurların ciblərinə gedir. Onlar da karop pullar karopqaya yığılır. Yəni dövriyyədən çıxarılır pullar pul qalmır. Büdcədə pul yoxdur. Mən açıq deyirəm, bu sad həmin o Sahil Babayevi tənqid eləyir. O pul yoxdur verməyə. İnsanlar həqiqətən deyirəm, mənim bir bibim oğul var, başında yumurta yerdə deşik var. İndi ayaqlarını çəkir yəlinə bir iş yaxşı iş demir. Onun pensiyasını kəsdilər yəni onlar kəsirlər. Hər hər momentlə istəyirlər ki, onları insanlara e, yoxsulluq tərqin eləyirlər. Yoxsullaşdırsınlar insanları. Və bahalaşdırsınlar. Bu cəmiyyətdə nə var olanda sümürsünlər, yenə karobkalara yığılsın getsin. Bu belə ola bilməz. Belə dövlətçilik ola bilməz. Ola bilməz. Düzəlməlidir. Bu ölkənin başqa yolu yoxdur. Yəni bahalaşma o tarif şurası özbaşına o özündən qaldıra bilməz heç vaxt. Bunu kimsə deyir ki: "Rəşəmləm elə mən o sualı vermək istəyirdim sizə ki, tarif şurası bu qiyməti özüm qaldı, yoxsa bunun mülki də hökumətin məsuliyyətidir?" O tarif şurası kimdir ki? <laughs> tarif şurası sadəcə mecbur bir adam qoyurlar deyib bunu bu qədər qaldır, onda o qədər qaldır. Suyu birdən birə iki dəfə bağlaşdırdılar. Yəqinə gəlirmi? İki dəfə zərafət deyil. 1 manat dedin 2 manat elədə məsəlincə. 10 qəpi idi, 10 qəpi. Ayıbdı bu. Ha bu suya kim bağışdırın bu su üçün? Kim getdi aldı? Nə maya qoyduğumuz o suya? Suya bir borudu, çaytı çəkildi, onun pulu da çoxdan verilib, ödənilib. Bu bu, bu su ilə nətar oldu biz. Təzədən 2 manat o, 2 dəfə artırıldı. Niyə? Qalan şey demirəm, he? Allahın içməli suyudur. Allahın yarattığı çaylardan, sulardan gətirilir, boru ilə çəkilib, onda insanlar içirlər. Qardaşım, buna nə məyaq qoyulur ki, nəyə görə bahalaşdı? Niyə bahalarsın o su? Neyinədir? Nə oldu ki? Boru təzədən böyürəndən boru mu çəkildi? Yox. Bu kimlərisə ciblərinə axır. Rəşid mə, o su yoxsa Azərsun'un keçmiş sədri Qoxmaz Süynov'un böyük bir villasını ə, yuxarıdan çəkib paylaşmışdılar. Bu pullar hardan belə deyək, e, qazanılmışdır. Oğul, e, vallahi mən maaşla dolanan adamam. Mən bilmirəm maaşla elə villat tikilə bilməzdi. Soruşmalıdır dövlətdə. Sənin yani bütün bilirsiniz ki, bu adamdan soruşmalıdır bu villanı hardan almışlar. Onu mən hər baxmışam içində qızıllı qızıllı qızıl süynə basılmış. Amma insan baxanda sadəcə dəhşətə gəlir. 10 çatanı gələcək olmalı, dollar da olmalı da. Amma sən dövlət işçisisən, dövlət işçisinin o qədər prola bilməz qardaşım. O adam iş adamıdır. İş adamı ayrıdır, dövlət adamı ayrıdır. Dövlət dövlətçiliyi qoruyur. Bizdə dövlətçilik yoxdur. Elə bilmir şirkətdir. Kimsə onu idarə eləyir. Mən pulu çox alacam, saz verəcəm. Belə şey ola bilməz. Kapitalizmin ən murdar forması imperializmdir. Bax o, o dövrü elə bil ki, biz qısa müddətdə imperializmə gəldik, çatdıq. Bu düzgün üsul deyil, mən sənə açıq deyirəm. Təkcə sumu, benzinmi, nə bilim nə, benzin qalxdısa hər şey qalxır. Hər şey benzindən idarə olunur. Yəni zəncir var, ikisi arasında təlaqaldı birdir. Mən bu bahalaşmanı qəbul etmirəm. Pul lazımdır, başqa yerdən pul tapılsın millətin bu çökə düşməsinin e, səbəbçəri axtarılmalıdır. Kimdir bu bilirəm müharibə olub, bilirəm çoxlu pullar xaricdənib, onların hamısını bilib-bilərəkdən yol tapılmalıdır. İz tapılmalıdır. Cəmaətin belə həm istəmir cəmaət, həm pulu yoxdur, həm də onun üstünə sən əlavə gəlir bu, ola bilməz belə. Hər bir dövlətin əsas vəzifəsi xalqının rifah halının yaxşılaşmasına yönəlməlidir. İldənə la bunu bağlaşdırmaqla qalır. Qaricdə xarışda belədir. Ax xarışda kim maaşı vermirsən axıcın? Elə də doğrudur. Xarışda belədir. Hə, suyun qiyməti bahadır. Hə, olsun bahadır. Amma hə, xarışda ən az aşağı işləmən adamə e, 2000 evro pul verirlər. Sən verirsən işləmən adamə. İsteyən adamə heç o qədər maaş ala bilmir. Sən maaş 300 manat 500 maat arası və su da. O da nəyə məsəl eləyir? Heç nə e, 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 yox, bunlar mən siqaret çəkirəm siqaretə. Çatmır ki, bunlar demənlə deyil.